Oğuzda vəzifəli şəxslər meşələri qırır. Məcra TV xəbər verir ki, bu vaxt Oğuz Təbiət adlı Facebook səhifəsi paylaşım edib. Bildirilir ki, vəzifəsi təbiəti qorumaq olan, ancaq qanunsuz işlərlə məşğul olan şəxslər meşələrdə illərdir yaşıl soyqırma start veriblər. Hətta qış aylarında ağacları traktorlar kökündən çıxararaq izi itirməyə çalışırlar. Rayonun yuxarı hissəsində meşədəki sonuncu restorandan Şahdağ Milli Parkının girişinə qədər olan ərazidə ağaclar kökündən çıxarılaraq doğranıb, ağacların qalan hissələrini isə yamaclara ataraq üstünü torbaqlayıblar. Mövzunu davam etdirəcəyik.